Rusiya qoşunlarının Ukraynadakı hücumu döyüş bölgələrində əhval-ruhiyyənin, nizam-intizamın və döyüş qabiliyyətinin pisləşməsi səbəbindən dayandırıla bilər. Rus bölmələri Donetskdə, xüsusən Baxmutda nisbətən kiçik və önəmsiz yaşayış məntəqələrini saxlasa da deqradasiyaya uğrayır. Xəbər verir ki, bu barədə ABŞ-ın Müharibə Araşdırmaları İnstitutunun məlumatında deyilir. İnstitutun ekspertlərinin fikrincə, Rusiya bölmələri tənəzzül vəziyyətindədir. Bu bölmələri fərqli döyüş qüvvələri ilə birləşdirilməsi ehtimalı var. Bu da hücum əməliyyatlarının aparılmasında ruh düşkünlüyü və uyğunsuzluğa gətirib çıxarır. Rusiyanın yeni əraziləri ələ keçirmək cəhdləri əhval-ruhiyyənin aşağı düşməsinə və döyüş qabiliyyətinin tükənməsinə daha çox təkan verir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin oktyabrın 14-ünə olan məlumatına əsasən, ölkə ərazisində hava şəraiti qeyri-sabit olub. Bəzi yerlərdə şimşək çaxıb, arabir leysan xarakterli intensiv yağış Şahdağda qar yağıb. Milli Hidrometeorologiya Xidmətindən Yenyavaskama verilən xəbərə görə, düşən yağıntının miqdarı Zaqatalada 21.0 mm, Qaxda 20.0 mm, Lənkəranda 18 mm, Astarada 14.0 mm, Lerikdə 13.0 mm, Balakəndə 12.0 mm, əksər rayonlarda 9.0 mm-dək, Bakıda və Abşeron yarımadasında, Sumqayıtda 15.0 mm, Maştağa, Binədə 6.0 mm, Pirallahda 5.0 mm, Bakıda 4.0 mm olub.